Polis idarələrindən müvəqqəti qeydiyyatda olan vətəndaşların qeydiyyatının ləğv edilməsi ictimaiyyətdə müəyyən səs-söhbətlərə səbəb olub. Polisin inzibati binasında qeydiyyatı alınmış şəxslərin qeydiyyatdan çıxarılmasının səbəbi nədir? Sualı cavablandıran Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov bildirdi ki, bu ilkin növbədə vətəndaşların özləri üçün vacibdir. Belə ki, 2000-ci ilin əvvəllərindən yaşayış yeri olmayan Məhkəmə qətnaməsi əsasında qeydiyyatdan çıxarılan, mülkiyyət hüququnu təsdiqləyən sənədi olmayan evlərdə yaşayan və digər bu kimi kateqoriyalardan olan vətəndaşlar polisin inzibati binasında müvəqqəti qeydiyyatı alınırdılar. Hazırki araşdırmalar isə göstərir ki, keçən dövrdə həmin şəxslərin bir çoxu sonradan Müvafiq sənədləri olan evlərə, mənzillərə köçsələr də polisin inzibati binalarından qeydiyyatdan çıxarılmayıb və ya bu barədə polis orqanlarına məlumat verməyiblər. Ona görə də vətəndaş qeydiyyatı uçotunun dəqiqliyini təmin etmək, bu sahədəki pərakəndəliyi aradan qaldırmaq məqsədiylə müvafiq tədbirlər həyata keçirilir. Bu hüquqi proseduru zəruri edən səbəblərdən biri də hərbi səfərbəlik, sosial müavinət, icbari sığorta Evlənmə, boşanma və digər məsələlərdə inzibati binalarda qeydiyyatda olan şəxslərlə bağlı digər dövlət qurumlarından polis orqanlarına sorğular daxil olduqda həmin şəxsləri tapmaq çətinliyinin yaranmasıdır. Artıq bu kateqoriyadan olan vətəndaşlarımızın faktiki yaşayış yerlərinin və ya başqa ünvanə qeydiyyata düşmə imkanlarının olub-olmaması araşdırılır. Şəxsin faktiki yaşayış yeri və ya başqa ünvanə qeydiyyata düşmə imkanı varsa, o polisin inzibati binasından qeydiyyatdan çıxarılaraq paralel olaraq olduğu yer üzrə qeydiyyatı alınır. Bu prosedurun icrası yaşayış yerində olduğu yer üzrə qeydiyyat haqqında qanuna uyğun şəkildə təmin edilir, deyə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatında bildirilir.